Mən Maxsuda Vilqar Əkbər oğlu. 1965-ci ildə Budanadan doğulmuşam. Özüm də burdan da şey, məktəbə getmişəm, orta məktəb oxumuşam. Ondan sonra hərbiyə getmişəm. Orta məktəb qutana hərbiyə getmişəm, hərbidən də gəlmişəm. Burada çobançılıqla məşğulam, malqarı ilə. İndi Kranko şirkətinə bələdiyyə sədrisi İbrahimov İman torpaqları saxta sənətinə satıb Kranko şirkətə. Kranko şirkəti mənə verib məhkəmə, deyir ki, torpağımdan çıx. Torpaq birincisi, torpaq yəsi, biz torpağın üstündə oturan birinci mənəm. Mənə dəvət olunmalıdır. Deyir, yox, sən çıxmalısan torpaqdan. Niyə görə, nə səbəbə? Mən öz oğlumu birinci çağırışına mən hərbiyə göndərdim. Hərbidə, o torpaq üstündə, vətən uğrunda. Torpağının canın qoydu, süründü torpaqda. O torpaqda süründü, onun uşaqları var, amma o varlıların balaları hamısı şeydə, yorğan döşəkdə istəyirdi. Yəni, mən uşağım torpağın üstündə yatırdı. Nədən ötürü? Torpaqdan ötürü. Nətər olun torpağı ayağının altına çəkirlər. Hə. Mən cənab prezidentdən xahiş edirəm ki, bu naziriklərdən, zatdan mənə köməklik eləsin. Torpağımdan niyə görə mənə çıxartmalıdırlar? Mən qanunsuz alınan yerdə gəlib tikilməmişəm. Mən tikilmiş, tikildiyim 50 ildir, 60 ildir orduyuq. Gəlib bizə deyirlər ki, buranı almışam. Deyirəm, nə səbəb alımsan? Biz bilmirsən, bildiriş verməlidir ki, buranı mən alıram. Buradan ya alırsan, almazsan, çıxmalısan sən. Xəbərdarlıq eləməli idi. İndi alandan sonra deyə bizə, mən fərdiyim, mən fərdi yaşayışımdır bura. Mən burada doğulmuşam, burada böyük başı çatmışam, burada hərbiyə getmişəm. Hamısı burada, mən anadan olduğum gündən burada, mən gözümü açanı burada açmışam. Mən də fərdi yaşayışım budur, burada da yaşayıram. Mən ayağımda olan torpaqda 30 torpağım var. Mən onların nətər mal qaraçarım, çobançılıq edeyim. Nə kimi oram mən 30 torpağa? Yətər olur. Bizə bir adama 153 hektar palokinadır. Bizə də 5 hektar da qoy biz əkək də malqanımızı saxlamaqdan ötürü. Vəsəli giləsinlər, vəssalam. Mən ondan yardım istəmirəm, pul istəmirəm. Nəsə bir şey edəm, heyvanım, bir torpa versin, heyvanım saxlayım, malqaramı saxlayım, dolanım, çölüm, uşağımı dolandırım. Deyir, öz vəsaitimə mən indi hələ ki nə icra hakimiyyətinin qapısına getməmişəm ki, mənə yardım elə, köməklik elə, mən evimi çıx. Allah şükür heyvanım da var, saxlayıram. İndi gəlir deyilə çıx, mən heyvanı harada saxlamalıyam. Gəlsin mən yol göstərsin, mən desin gəl deyib, falan yerdə yer var, apar saxla. Yox da axı, hamısı satılıb. Mən uşağımı göndərmişəm ki, bu torpaqdan ötürü də. Bunu nədən ötürü veriblər? Onun orada canın qoy, torpaq üstündə. Yolunda prezidentin bir çağırışına göndərmişəm, gedib. Hər bir 44 gün müharibədə iştirak edib, yıxılıb, özə yara şey edir, əzilib, qazidir. İndi ona mən köməklik edeyim. Torpaq, onu əqlantırıq torpaq, nətər onu. O bu dənə döyüşmədən biz erməyəndən torpaq almışıq, bizim əlimizə də özümüzü kirək torpaq alır. Bu harada görünür. Yəni, yaşadığımız yerdə mən özüm Bəhrətbəyin imiştirani Bəhrətbəyin qəzəbəsində öz torpağım deyəm. Tanımadım adam, kimsə tanımıram ki, deyir, gəl torpağın üstü. Yerim alan adamı gətir bura, görək, onun mən aldığı yerdə tikilmişəm sə. Mən 50 ildə oluyam, bu dünən alıb, 15-10 ildə alıb bu torpağı. Yerimə almışam, dedim, mən 50 ildə nətər oldu, mən onu bilməmişəm aldığını. Desin ki, buranı mən almışam, mənim oğlu. Gəlib deyirdi ki, buranı mən almışam. Onda burada tikilmə, o ayrı şey, tikilməzdim, dedim düzdür, onun torpağı. Mən tikilim, burada yaşayacaq, mən nətə torpağımı gələ ala bilər. Yaşamaq istəyəm, biz də yaşayıb, dolanmaq istəyirdi torpaqda. Torpaq hamı üçündür, hamı üçündür, bizim üçün də var. Varının şey yoxdur, vətən kasıbındır. Azərbaycanda da yaşayan kasıb küsubundur vətən. Varının vətəni yoxdur ki o. Vətən kasıblarındır, torpaq da kasıbındır. Biz cənab prezidentimizdən köməklik istəyirik. Yəni bizi öz torpağımızdan çıxardırlar, evimizi sökürlər. Kranko şirkəti bizi verir məhkəməyə. Yer evimizi sökün. Evimizi sökün deyir. Deyir ki, nədir o? Demişdin, icra hakimiyyəti də baxmır. Yəni biz də dolanmaq istəyirik. Yəni torpaqda can qoymuşam, indi gəlib öz torpağımdan mənə çıxardırlar. Yəni cənab prezidentimizdən mən köməklik istəyirəm. Başqa şey istəmirəm, mən də köməklik. Heç bir şey istəmirəm. Qoysun, dolanaq, vəssalam.